Məşhur abışlı iş adamı Microsoftun qurucusu Bill Gatesə görə milyonlarla insan pandemiyə bitməzdən əvvəl öləcək. Big Ass Public Health Assistantdan xəbər verir ki, iş adamı bu ölümlərin çoxunun xəstəlik səbəbindən deyil, pandemiyanın səhiyyə sistemlərinə və iqtisadiyyata vurduğu zərərlə olacağını deyib. Gatesin sözlərinə görə bu malariya və HIV ilə ən çox mübarizə aparan, az inkişaf etmiş ölkələrə təsir edəcək. Pandemiyaya qarşı mübarizənin siyasi ölçüsünə toxunan Bill Gates, Joe Biden-ın abış prezidenti seçilməsinin hər şeyi dəyişdirməyəcəyini söyləyib. Bill Gates və həyat yoldaşı tərəfindən təsdiq edilən Bill və Melinda Gates fondu vaksinlər vasitəsilə malariya və Kolmlit kimi xəstəlikləri yüngülləştirməyə çalışan qlobal ittifaqın mərkəzindədir. Fond bu yaxınlarda Hindistan Serum İnstitutu ilə əməkdaşlıq etdiyini və COVID-19 peyvəndini yoxsul ölkələrə təxminən 3 dollara verəcəyini elan edib.